Bu mərasimi kral ailəsi haqqında xəbərləri izləyən insanlar çoxdan gözləyirdi. Ötən ilin noyabr ayında Şahzadə William və Catherine Middleton kameralar qarşısına çıxaraq nişanlandıqlarını elan etmişlər. Biz uzun müddət görüşürdük və gələcəyimiz haqda danışırdıq. Ona görə də bizim belə bir ciddi qərara gəlməyimiz çox təbii bir haldır. Kral cütlüyünün münasibətlərinin tarixi 10 il keçmişə Şahzadənin 2001-ci ildə Şotland şəhərində St. Andrews Universitetində oxumağa başladığı vaxta gedib çıxır. Burada mətbuatdan uzaq yerdə o, tələbə yoldaşı Kate Middletonla tanış olur. Müşahidəçilər bu an Amur oxunun yaydan çıxaraq William'ın ürəyinə sancıldığını deyirlər. William Kate'i moda şovusunda şəffaf paltarda görür. Deyilənə görə o an Willy dostuna pıçıltı ilə Kate'in çox cazibədar olduğunu deyib. Onlar dost olurlar və başqa tələbələrlə bərabər bir evdə qalırlar. Onların dəqiq nə zaman görüşməyə başladıqları məlum deyil. Lakin yerli kafenin sahibi Linda Cunningham'ın dediyinə görə William gələcək nişanlısının qəlbini kafedə ovsunlayıb. Kafenin sahibi bunu hiss etdiyini deyir. Kate və William ayrı-ayrılıqda hərəsi öz dostları ilə buraya gəlirdilər. Onlar bərabər oturmurdular, amma sonra biz nəyinsə baş verdiyini hiss etdik. Universiteti bitirdikdən sonra onlar dünya mətbuatının qarşısına çıxdılar. Münasibətlər 2007-ci ildə zirvəyə çatanda William bir neçə aylığa münasibətləri pozur. William Kate'i anasının üzləşdiyi mətbuat araşdırmalarından qorumağa qərar verir. Kral vəkilləri, fotoqrafçıları onlara çox yaxınlaşmamaqlarına dair xəbərdarlıq edir. Cütlük sonradan barışır. 2010-cu ilin oktyabr ayının 20-sində William Kenya'da istirahətdəykən anasının nişan üzüyü ilə Kate'ə evlənmək təklif edir. Kate çox az insana qismət olan dünyaya daxil olmaq üzrədir. Onun ən böyük narahatlığı Şahzadə Diana ilə müqayisə edilməsi olacaq. 20 yaşında Şahzadə Charles ilə evlənən Diana ölkə və dünyanın böyük rəğbətini qazanmışdı. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.